Havaların kəskin istiləşməsi ilə əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejiminə keçib. Son günlər temperaturun yüksək olması ilə əlaqədar içməli suya da tələbat çoxalıb. Tələbatı ödəmək üçün mənbələrdən Abşeron yarımadasına ötürülən suyun həcmi artırılıb. Su təhsilatının, dayanıqlı təminatının təmin olunmasında birinci növbədə şəhərin əsas hissələri, böyük əhali kütləsi olan mərkəzi hissələrin və mərkəzi hissələrdən kənar hissələrin təminatı və bağ, bostan sahələrinin yeni salınma əhalilərdə suların təhsilatının təmin edilməsi istiqamətində mənbələrin maksimum güclərinin istifadəsi təmin edilmişdir. Bəzi qəsəbələrdə, kəndlərdə, şəbəkə olmayan, primitiv olan şəbəkələrdə suyun qrafik verilmə rejimlərinə keçirilib. Bakı ətrafı kənd və qəsəbələrə 10-12 saat müddətində səhər-axşam suyun verilməsi nəzərdə tutulur. Aydın Abbasov deyir ki, bu müddətdə əhali daha anlayışlı davranmalı, israfa yol verməməlidirlər. Həm əhaliyə, həm yerli icra orqanlarına, həm aidiyyəti sahibkərli subyektlərinin günüz növbələrində, günüz vaxtlarında suvarma məqsədlə suyun istifadə olunması, məhdudlaşdırılmasını xahiş edirik. Əhalidən ciddi sürətdə xahişimiz odur ki, deməli, Bakı ətrafında əsasən çox böyük, pərakəndə şəkilində salınmış qəsəbələrin içərisindəki suvarma məqsədindən suyun minimum endirilməsini, vətəndaşlardan birinci növbədə əhalinin içməli suyunun təminatı üçün şərait yaradılmasını, bu amillərin köməkli edilməsini xahiş edirik. İsrafçılıq halları paylayıcı şəbəkələrin ucqar nöqtələrindəki abonentlərin su təminatına mənfi təsir göstərir. Bu da həmin ərazilərdə yaşayan insanların haqlı narazılığına səbəb olur. Günel İlqar, Bəhram Cəbrayılov, Telesəhər.